Mən Nəsrov, şəhid Nəsrov Ülvinin qardaşıyam, Nəsrov Əhliman. Bir yerdə xidmət edirəm. Ayın 9-u gəlmişdi bura Şəkəndə. Gəlib uşaqlarla danışanda, elə bilmişdi o şəhid olacaq. Uşaqlar deyir ki, Şəkilin Vurası məktəbin qabağından üstündə düzəldəsiz ki, yağış fırıza eləməsin. Həm zarafat taşıb eləyirdi, elə bilirdi. Uşaqlarla şəkə çəkdirdi, deyir ki, bunu saxlayarsın mənlə xatirə. Sonra getdi biz hərbisiyə, öz yerimizə, xidmət eləyimiz yerə. Ayrıldı orada tutdu getdi öz yerini, mən öz yerimə, başqa istiqamət edirdi. Anası bəzən gəldi ki, mənə özündə müqayət ol, mən getdim, set olmayan yerdiyəm. Sən gələrsən, hələ deyərsən ki, set olmayan yerdiyəm, mən narahat olmasınlar. Yaxını danışıqımız oldu. Sonra xəbər tutdum ki, gecə saat 3 sıralarında şəhid oldu. Zəncivan istiqamətində. Ondan sonra deyir ki, ölümlər vətən sağ olsun.